Ermənistan mümkün qədər sülh prosesini uzatmaq, gücünü toplanmaq və hansısa bir uyğun məqamda revanşa getmək düşüncəsindədir. Və Paşinyanı bəzən sülhpərvər obrazında təqdim eləmək istəyirlər. Təbii ki, Paşinyan hakimiyyətdədir və reallıqları çox yaxşı bilir. Bilir ki, hazırki şəraitdə Azərbaycanla hansısa bir hərbi qarşıda durmaya getmək Ermənistan üçün hansı nəticələrə gətirə bilər. Amma biz həm də unutmalı deyilik ki, Paşinyan 4 il qabaq məhz Qarabağ ərazisinə gələrək orada Qarabağ Ermənistanda nöqtə deyən adamdır. Və Paşinyanın müdafiə naziri yeni müharibə, yeni torpaqlar üçün devizini irəli sürdü. Yəni, bir həmən zehniyyətin biz daşıyıcıları ilə üzbəyüzük. Doğrudur, indi Paşinyan hakimiyyətdədir, məsuliyyətçisi var, reallıqları bilir. Ermənistanın 44 günlük savaş, ondan sonraki dövrdə aldığı hərbi zərbələri və ordunun hansı vəziyyətdə olduğunu bilir. Amma Ermənistan ordusunda da müəyyən toparlanma prosesi gedir və Fransanın xüsusilə də bilirsiniz ki, Fransa dünyada önəmli silah istehsalçılarından biridir və onların silahları hər halda özünü doğrultmuş silahlardır. Doğrudur, Azərbaycanın arsenalında olan daha mükəmməl silahlar var. Amma bütün hallarda Ermənistan bundan istifadə edərək gələcəyə hazırlaşmağı düşünür. Ən azı konstitusiyada dəyişikliklərə gedilməməsi, ərazi iddialarının imtina edilməməsi, Minsk qrupunun buraxılması ilə bağlı birgə müraciətin olunmaması onu göstərir ki, Ermənistan hələ də nə qədər sözdə ərazi iddiasının olmadığını bəyan etsə də hər halda öz mövqeyində konstruktiv deyil. Ən azı o sənədlərdə, konstitusiyasında, digər qanunvericilik aktlarında bu ərazi iddiaları qalmaqdadır. Yəni, bu o deməkdir ki, Ermənistan nə qədər ki bu addımları atmayıb, ərazi iddiaları davam edir və hansısa uyğun məqamda yenidən Azərbaycanla savaşa girməyə həvəslənə bilərlər. Yeni bir müharibə planında deyirsiniz. Yəni, yaxın zamanda yox, amma hansısa, əgər proseslər belə gedəcəksə, açıqcası müəyyən gərginliyin olacağı şübhəsizdir.